ümidim var idi, ama artık görünen oldu ki siyasi meselelerde hiçbir ümidi yoktu. Yani siyasi mehbuslara hiçbir şans verilmiyor. Yani siyasi faallara hiçbir şans verilmiyor. Hüquqlarını müdafiə etdiyim və inzibati qaydada həbs edilmiş Araz Əliyev ilə bağlı məhkəmə prosesi keçirildi. Nizam Arayan Məhkəməsi onun barəsində 25 gün inzibati qaydada saxlanılmış həbs edilməsi barədə qərar qəbul etdi. Bildiyimiz ki, Araz Əliyev Bakı Dövlət Universitetinin hüquq fakültəsində saat hesabına dərs deyir və verilən iddiam ondan ibarətdir ki, ona qarşı sürülən iddiamda qeyd edilir ki, o güya küçədə gedərkən narahat sözlərdən istifadə edib və polis onu ədəb əhlinə dəvət edib, biz o polisin qanunlu tələblərinə tabi etməyir. Xətalar məcəlləsinin 510 və 535-ci maddəsi ilə bağlı buna inzibati xətalar törətməsi ilə bağlı izahat başlamışdı. İlk vəsadət təbii ki, ondan ibarət oldu ki, məhz onun Bakı Dövlət Universitetinin müəllimi, insan, əvvəldən tanıdığım insan küçədə getdi, baxdı, niyə narahat sözlərdən istifadə etməlidir və onunla bağlı vəsadət verir ki, onda psixoloji problemi olub-olmaması məsələsi araşdırılsın, təbii olaraq vəsadət rədd edir. Deyirə, bununla bağlı məsələ bu ekspert keçirilsədir, onun nə qədər günahkar olub-olmaması bilinərdir. Şəxs çıxışın bir mənalı bildirir ki, onun fəaliyyəti yalnız-yalnız siyasi fəaliyyəti ilə bağlı həbs edilib. O, bu yaxınlarda elan edilmiş 3-cü Respublika platforması ilə quruculardan biridir, 7 nəfərdən biridir və onunla bağlı ona suallar verilib. Saxlanılarkən 4 polis mülki şəxslər tərəfindən saxlanılır. 2 nəfərə dərhal üzərində olan elektron cihazları, özünə məxsus kompüteri, telefonu götürmüşlər və dərhal onunla kompüterə telefonu götürüb getmişlər. 2 nəfər isə onu saxlayıb və maşınla fiziki zorakılıq olub. Ondan sonra onu Cimdözün polis bölməsinə gətirilir və hətta qərarda qeyd edilir ki, elektron cihazlar Cimdözün polis bölməsinə verilir. Lakin ona verilməyib, orada yoxdur. Hətta orada polis kişilərindən soruşub, səni bura niyə gətiriblər? Səni niyə gətiriblər sualını verən polislər sonradan məhkəmədə onun əleyhinə ifadə verirlər. Onların yenidən dindirilməsi barədə vəsadət oldu, təmin edilmədi. Həmişə olduğu kimi qərar qüvvədə saxlanıldı. Onun üstündə, yəni görünən yerlərdə fiziki... Yox, fiziki zorakılıq, işkəncələr olmuyor. İşkəncə biraz hüquqi termin kimi, işkəncə biraz başqadır, fiziki zorakılıq başqadır. Təbii, hər ikisi qadağandır, bir mənalı şəkil qadağandır. Heç bir halda insan ləyaqəti alçadan hərəkətə fiziki zorakılığa, psixiki zorakılığa yol verilməzdir. Lakin ona fiziki zorakılıq olub, yumruqla vurulub maşında olarkən. Məlum olduğu kimi Araz Əliyevi siyasi fəaliyyətinə görə saxlayıblar. Bugün bir daha aşkar oldu ki, Araz Əliyev hər hansı bir tam olunduğu kimi inzibati xətalar törətməyib. Əslində bilindiyi kimi hadisəni ilk olaraq mənim üzərində fokuslamışdılar. Sadəcə olaraq jurnalistlərin gəlməsi, ictimai aktiv insanların orada iştirakı onların əməliyyat planını dəyişdirdi. Sonradan Araz Əliyev üzərində fokuslandılar və Araz Əliyev saxladılar. Və elə məhkəmədə də ifadə verdiyi kimi ona suallar əsas etibarilə 3-cü Respublika platformasının yaranma səbəbi, hansı planları var, nə adımlar atmaq istəyirlər, nə kimi planlaşdırırlar, hətta ölkənin konstitusiya quruluşunun zorla dəyişdirilməsi və s. ki, maksus tutamlar ilə sürdürdülər. Hansı ki, bizim heç zaman nə ifadələrimizdə, nə sənədlərimizdə belə bir nəticə yoxdur. Hətta Araz Əliyev kimlərin yaradılmasından bağlı soruşublar ondan. O da saytın ünvanını verib və onlar sayta girib baxıblar ki, kimlərdir. Yəni, bunlar bu qədər sadəcə çox aydın görünür ki, tapşırıq verilir ki, gedin onları götürün. Yəni, onların əməliyyat keçirilənlərin özləri bilirlər ki, kimi götürürlər, niyə götürürlər. Ümumiyyətlə, heç tam Araz Əliyevin verdiyi məlumata görə heç tam bilmək də olmur ki, bu əməliyyat keçirilənlər kimdir.
Yəni nə özlərini təqdim etmirlər, nə müzakirələrdən aydın olmur ki, bu polisdir, hansı hüquq mühafizə orqanlarının işçiləridir, yoxsa hüquq mühafizə orqanları adına fəaliyyət göstərən hansısa bir başqa qeyri-qanuni dəstədirlər. Bunlarla bağlı heç bir məlumat yoxdur ortalıqda. Ona görə də yəni hakimiyyət qurumları bilmirəm nəyin xofundadırlar, bilmirəm nəyin çaş başındadırlar, nəyin deyək ki, təlaşındadırlar. Amma çox aydın görünən bir şey var ki, cəmiyyətdə xofu yaratmaq məqsədində israrlı görünürlər ki, maksimum səviyyədə xofu artırsınlar. Amma biz bu onların o çörəyinin yağ sürtmək niyyətində deyilik. Çünki bizim fəaliyyətimiz hər hansı bir xof yaratma və ya xofu artırma istiqamətində deyil. Ümumiyyətlə, hökumətin gündəliyində olmaq istəmirik. Bizim fəaliyyətimiz cəmiyyətin oyanması və öz problemlərin həllində iştirakinə, onların iştirakçılığına səsləyir. Ölkənin problemləri vətəndaşların problemləridir və vətəndaşlar da bu problemin həllində aktiv iştirak etməlidir. Təbii ki, hökumət bu vəziyyətdə bu aktivliyi istəmir. İstəyirlər ki, seçki dönəmində hər şey səssiz, səmirsiz keçsin. Amma o hökumətin istəyidir. Biz isə öz doğru bildiyimiz yola davam edəcəyik. Həmişə eşidirdim ki, hüquq sistemi bizdə belə deyilir, kifayət qədər ədalətli deyil. Bu tip hadisələr tez-tez olur, siyasi məhbuslar və s. Amma yenə də bir ümid itirmirdim. Bəlkə ola bilər, həqiqətən baxarlar. Yəni, universitet müəllimidir də ən azından yəni, bunu nəzərə alarlar. Və üstəlik də ki, belə deyək, bütün reaksiyaları nəzərə alırlar. Məsəl üçün, üç nəfərin sırf kimsə böhtan atır deyə onu nəzərə alırlar, amma bu qədər tələbələrin deməyini, bu qədər insanların deməyini, yəni ictimai marağı belə nəzərə almadan yenə də təmin etmədilər, belə deyək, şikayəti. Yəni, bilmirəm, yəni olan ümidim var idi, amma artıq görünən odur ki, siyasi məsələlərdə heç bir ümidi yoxdur. Yəni siyasi məhbuslara heç bir şans verilmir. Yəni siyasi fəallara heç bir şans verilmir.